Salam hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində 4 sot torpaqda bir böyük salı, eyni zamanda 3 böyük otağı olan, bax qarşıda gördüyünüz belə bir həyət evi satılır. Hal-hazırda mən darvazadan giriş hissəsində yerləşirəm. Navesin alt hissəsidir. 9-un 7-yədir. Bax bu cürdür. Kürsülüdür. 2 qat kubiklə hörgüsü olunub. Onu da deyim ki, sənədi çıxarışdır. Evin öz sənədi 107,3 kvadrat metrdir. Ümumi sahəsi bağışlayın. Deməli, ümumi sahəsi 4 sotdur. İpoteka yararlıdır. İndi isə zala daxil oluram. Zalın ölçüsü 9-un 5-ədir. Bax bu cürdür. Gördüyünüz kimi çiçək otaqları yoxdur. Hal-hazırda mən sizə otaqları göstərirəm. Dediyim kimi ümumi sahəsi deməli 4 sotdur, ancaq kvadrat metrində 107,3-dür. Yenidən mən sizə zalını göstərirəm. Bax zalı bu cür böyükdür. 9-un 5-ədir. Deməli burada vəziyyət necədir? Bax gördüyünüz kimi, deməli əşyaları ilə birlikdə 95 min manat. Ancaq əşyasız, deməli mətbəx mebelində, mətbəxdə mətbəx mebeli qalmaq şərti ilə 90 min manatdır. Dediyim ki, bax yenə təkrar edirəm. Deməli mətbəx mebelində olan mətbəx mebeli ilə 90 min, əşyaları ilə hamısı birlikdə, bax gördüyünüz əşyalar, evdə olan əşyalar ilə birlikdə 95 min manatdır. Ancaq hər iki halda qiymətində mütləq razılaşma olmalıdır. İndi isə mən sizə otaqlardan birini göstərirəm. Polları möhkəmdir, möhkəm materialdır. Bax yenidən mən deməli bax yəqin ki bağışlayın bu cür etdim. Yəni möhkəm olmağını sizə demək istədim. Otaqlardan birini görsünüz. Deməli otaqların ikisi 4-ün 5-ədir. Biri isə 3,5-ın 4-ədir. Bax bu cürdür. Dediyim kimi sənədi çıxarışdır. Asan xidmətli alqı-satqıya gedən sənəddir. 2015-ci ildə tikilib. Bax burası deməli ölçüsünə görə ən kiçik otaqdır. İndi isə deməli 3-cü otağa keçirəm. Bax buranın da ölçüsü 4-ün 5-ədir. Deməli bu həyət evi harada yerləşir? Seviş qəsəbəsində. Bax belə deyim də, yəni mərkəzi yer demək mümkün deyil. Qəsəbənin ortasında. Bax bu sözü bu cür deyə bildim. İndi isə mətbəxini göstərirəm. Bax dediyim həmin mətbəx mebeli evdə qalır. Burada pol taxtadır, böyükdür. 4-ün 5-ədir. 4-ün 4-ədir, bağışlayın, yaxud da 4-ün 4,5-adır. Bu cür böyükdür. Yenidən mən sizə deməli otaqların necə yerləşməni göstərirəm. Gördüyünüz kimi əla və keyfiyyətli təmir olunub. İndi isə hamamına çıxıram. Deməli hamamda istilik sistemi Aristondur. Bax bu cürdür. Bir kafeli yoxdur. Bax belə bir hamamdır. 2 ədəd 2 ədəd subak var. Biri 2 tonluq, ikincisi isə deməli 3,5 tonluqdur. Bax bu həyət evindən indi mən sizə deyim də, Gərc zavodunun yanından gələn 16 təzə nömrəli Bakbus avtobusla bu həyət evinə qədər olan məsafə maksimum 300 metrdir. Bura isə bağçasıdır. Qarşıda 2 ədəd otağını görmək mümkündür. Təxminən, bax yenidən təkrar edirəm. Deməli, Gərc zavod tərəfdən gəldikdə, Omo marketini keçdikdən sonra ona deməli asfalt yoldur bilirsiniz. Bax həmin yol ilə 16 nömrəli marşrut işləyir. Bax həmin yoldan bu həyət evinə qədər olan məsafə maksimum 300 metrdir. İndi isə evin xarici görünüşünü göstərirəm. 3,5 tonluq bakı görmək mümkündür. Evin üst hissəsini görürsünüz. Dediyim kimi bax burada deməli əşyalar ilə birlikdə 95, əşyasız 90 min. Hər iki halda deməli razılaşma olmalıdır. Qarşıda bax belə bir 2 ədəd otaq da var. Təxminən harada yerləşmək haqqında az da olsa mən sizə məlumat verə bildim. Yəni bax belə sizlərə uğurlar.